Şarkı Türkistan Ümumi Teşkilatları 5. İyul Ürümçi Kırgınçılıkının 12 yılı münasibeti bilen her kaysi devletlerdeki Xitay elçixana ve konsulxanlar aldıdan namayış elip vardı. Türkiye'de faaliyet elip berivatqan Xalqara Şarkı Türkistan Ümumi Teşkilatları Birliği bu axtı mundaq dedi. Hürmetlik ahbarat kadimleri, sizlerini Ürümçi Kırgınçılıkı ve şehitlerini yad etiş maksede 5. İyul İstanbul'daki Xitay konsulxansı aldıda ötküzmekçi bolgan Ürümçi Kırgınçılıkıdan Irqi Kırgınçılıkça namlıq namayış ve ahbarat İlan kılış yığınığa katınışıqı təklif kılımız. Xitayının Şarkı Türkistan'daki sesimliq zulüm, asimilasiya ve ırkı kırgıncılıqdan açıq əslimlerden biri bolğan Ürümçi kırgıncılıqı 2009 yılı 7. ayının 5. günü Ürümçi'de yüz bergen. Gerçi bu azaplıq gündən 12 yıl ötüp ketken bolsumu, amma Şarkı Türkistan xalqı onu unutup kalmadı. 5. iyul Ürümçi kırgınçılığına 12 yıl bolğan bugünde Xitayının Şarkı Türkistan'daki sesimliq terrorluq hareketi ırkı kırgıncılığa aylandı. Avustraliyada Xitayga qarşı namayışlar davamlaşmaqda. 7 ayının 2-ci günü Avustraliyanın Adlandiki Xitay konsulxansı aldıda Xitayning Şarqi Türkistandagi irqiy qirg'inchilikka qarshi namoyish o'tkazildi. Adlan shahrida yashaydigan nurg'un Uyg'urlar Şarqi Türkistan Avustraliya jamiyati tashkillagan namoyishga qatnashdi. Xitay konsulxansı aldıda lagerlarda qolsin va irqiy qirg'inchilikni to'xtat deb shiorlar to'lg'an namoyishchilar lozunqlarni ichib, Beijing qishloq olimpik tanarkat musobaqasini boyqut qilishni va irqiy qirg'inchilikni oxirlashtirishni talab qildi. Avustraliya Şarkı Türkistan Cemiyeti ve Şarkı Türkistan Kişilik Hukuk Cemiyeti'nin başlığı Nur Muhammed Türkistani, Xitayının Şarkı Türkistan'daki zulüm ve ırkı kırgınçılık kılmışlarına karşı Xitay'ı bizim şiltişini maksat kılgan bu hareketini uzun müddet devamlaştırışını maksat kılganlığını etti. Qazaqstandagi mustaqil ommaviy axborot vositalarining xabarlariga qaraganda, keyingi vaqtlarda Qazaqstanda Xitoyga qarshi kayfiyat yana avj olishga boshlagan. Ilgari Xitoy fuqarolarining Qazaqstonga kelib, yer sotib olishi, dehqonchilik yerlarini uzun muddatga ijara etishi, shunaqla Qazaqstanda Xitoy zavodlarining silinishi haqida ommaviy axborot vositalari va ijtimoiy tarqalada tarqalgan xabarlar yerlik aholini, ayrim o'qituvchi kuchlarni va faoliyatchilarni qattiq anishiga solgan edi. Bu memleket paytaxti Nur Sultan şundaqla Olmıta, Atirav, Aqtauga oxşaş çoğun şəhərlərdə çoğun kiçik namayışlarının elib verilişiga səbəb oldu. Yaqından buyan yerlik mətbuatlarda Qazaqstanda Xitay karxanları sanının ösüvatqanlığı, şundaqla özlərinin Uyğur elədə izdiyərəksiz yoxub getivatqan ya bulmasa Xitay türmülərdə və caza lagırlarına solanğan uruq tuqqanlarıdın xəbər alalmayvatqanlarının Xitayının Olmıtadiki konsulxansı aldıda ötküzüvatqan davamlıq namayışları haqqıda maqallarının ilan qılınışı yenilə davam qılmaqda. Kremil Sarayı Bayanatçısı Dmitri Peskov, Angliya Deniz Armiyasının HMS Qovduğuçi Paraxtının Qara Denizdə Qırımğa yaqınlaşışını ığvagerçilik deyə atdı və Amerikanın bu urunuşunun arxasında ikənlikini oturğa qoydu. Kremil Bayanatçısı Dmitri Peskov özü qatnaşqan bir televiziya proqramında gün tərtibki məsələlər haqqında toxtaldı. Peskov Angliya Deniz Armiyası uruş paraxtı HMS-nin Qara Denizdəki Qırımğa yaqınlaşışı və Rusiya uruş ayırplanlarının bunuğa qarşı hərəkətə ötüşünü bahaladı, həm də bunların arxasında Amerikanın varlığını etdi. Xalqara küçlər Afğanistanın çəkinişki başlığından keyin Talibanların hücumu küçəydi. Afganistanda yaqınqı 24 saat içində Bədəxşan, Qəndihar və Paktiya ölkəsindəki 7 rayon Talibanların kontrolluğu qoydu. Bədəxşan ölkəsindəki dairələr qorulluq unsurlarının qorulluq hücum qılğanlığını və bixətərlik qısımları çəkingəndən keyin bəzi ultraq rayonlarının Talibanların kontrolluğu ikənligini elan qıldı. Bədəxşan Afğanistanın şərqi şimalındakı Tacikistan, şərqi Türkistan və Pakistan çigirasındakı strategiyelik rayonuğa caylaşqan. Qəmətlik Lapas Taş keni caylaşqan vilayətdə altın qatarlı qəmətlik metallarımı ba. Dövlətdən cənubidiki Qəndihar ölkəsinin Pəncivay rayonumu Talibanlarının kontrolluğu qoyudgən.